üzlərini jurnalist kimi təqdim edərək insanlardan şantajla pul tələb edən jurnalistlər barəsində cinayət işi başlanılıb. LTV7 xəbər kanalının bölgə müxbiri Fazil Quliyev və bloqer Vüsal Zeynalov qul fevralın 13-də Dövlət Sərhəd Xidmətinin ən saylı hərbi hissəsinin ərazisindən qanunsuz daxil olaraq mobil telefonla orada video çəkilişlər aparıblar. Daha sonra həmin çəkilişi sosial şəbəkələrdə yayacaqları ilə hədəliyərək hərbi hissənin rəhbərliyindən 500 manat məbləğində pul tələb ediblər. Eyni zamanda LTV7 internet kanalının direktoru Ceyhun Şəmilov, kanalın direktor müavini Gülmirə Ərəcəbova, müxbirləri Sevil Mərənski, Gülnarə Məmmədova və digərləri əl bir olaraq ayrı-ayrı -ayr şəxslər haqqında pandemiya ilə bağlı karantin qaydalarının pozulması barədə məlumatlar toplayıblar. Bu məlumatları ictimaiyyətə çatdırmaqla həmin şəxsləri rüsvay edəcəklərini əsas gətirərək onlardan pul alıblar. Qeyd edilən amellərə görə adı çəkilən şəxslər Cinayət Məcəlləsinin qabaqçadan əl bir olan bir qrup şəxs tərəfindən hədə-qorxu ilə tələb etmə və digər maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq barələrində müvafiq olaraq həbs və polisin nəzarətinə vermək qəti imkan tədbirləri seçilib.